Info Xəbər kanalından hər kəsi salamlayırıq. Kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə köçək xəbərə. Qarabağda qanunsuz silahlı dəstələrə qarşı Rusiyanın razılığı ilə hərbi əməliyyat keçirmək mümkündür. Çünki bu cür əməliyyatın keçirilməsi Rusiyanın razılığı olmadan mümkün deyil. Bu açıqlamanı politoloq Şahin Cəfərli edib. Onun şərhinə görə, Rusiya istəsə Ermənistandan gələn qüvvələri geri göndərər, yerli silahlıları da tərk silah edər və məsələ bir güllə atmadan 2-3 günə həll olunar. Əsas sual budur ki, Rusiya bunu istəyirmi? Rusiya münaqişə tərəflərindən birini ortadan qaldırıb, Qarabağ məsələsinə nöqtə qoymaqda maraqlıdır mı? Mən düşünürəm ki, yox, ən azından hələ yox. Və məsələnin komik tərəfi odur ki, bu cür situasiya 10 noyabr bəyanatına da ziddir. Bəyanata əsasən, Qarabağda təmas xətti və qarşı duran tərəflər var. Bunlar aradan qalxacaqsa və Azərbaycanın suverenliyi Xankəndi təmin olunacaqsa, onda sülhməramlar orada nə edəcək və ümumiyyətlə, Rusiya niyə bizi 10 noyabr bəyanatını imzalatdırdı? Çünki özümüz onsuz da məsələni həll edirdik. Siyasi şərhçi qeyd edir ki, bir ehtimal var ki, Rusiya yerli ermənilərin təhlükəsini təmin etmək üçün orada daimi hərbi baza yaratmağa, Azərbaycanın razılığı müqabilində Xankəndə Bakının hakimiyyətinin təmin olunmasına razılıq versin. SSRİ dövründə olduğu kimi.